qiftə ediləcək şərq müdrikliyi. Azərbaycan tarixində onu qeyri-adi qabiliyyətlə idarə edən, milli kimliyi olan dahi bir rəhbər, Heydər Əliyev. O dağılmaqda olan bir dövləti yenidən quran bir nüfus kimi bu millətin taleyinə yazıldı. Heydər Əliyev Azərbaycanı yenidən quran, böyük nüfuzdan başqa həm də tarix yazan və tarixi yaradan bir lider idi. Və bugün ömrünün 50 ilini həsr etdiyib və onun şah əsəri olan bir Azərbaycan var. İyulun 14-ü ümumili lider Heydər Əliyevin ilk dəfə Azərbaycan Respublikasının rəhbərliyinin seçilməsinin 51 ili tamam olur. Müstəqil Azərbaycan dövlətinin qurucusu Ulu Öndər Heydər Əliyevin hakimiyyətinin hər iki dövrü xalqa, dövlətə xidmətin əsl nümunəsidir. Ölkənin hər tərəfli inkişafında iqtisadi amilə verilən önəm Ulu Öndər Heydər Əliyev siyasəti üçün səciyyəvi xüsusiyyətdir. Ümumilli lider hələ 1969-cu ildə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçildiyi dövrdə qısa müddətdə Azərbaycan Sovet məkanında qabaqçılı respublikalardan birinə çevrildi. 69-82-ci illərdə Azərbaycan bütün istiqamətlərdə böyük sıçrayış elədi. 13 il ərzində Azərbaycanda 250 yeni müəssisə tikildi. Bu isə milyonlarla iş yeri deməkdir. 13 il ərzində Azərbaycanda 6 yeni universitet açıldı. Bu isə 100 minlərlə gəncin artıq ali təhsil alması deməkdir. İqtisadi inkişaf yüksək sürətlə gedirdi. Sovet hakimiyyəti dağıldıqdan sonra formal olaraq müstəqillik 1991-ci ildə əldə edilsə də, Azərbaycanın dövlət quruculuğu məhz 1993-cü ildən başladı. O tarixdən ki, ümumilli lider Heydər Əliyev xalqın dəvəti ilə hakimiyyətə gəldi və müstəqilliyi əbədiləşdirən uğurlu bir yolun başlanğıcı qoyuldu. 15 iyun isə Azərbaycan Milli Dövlətçilik tarixinə Milli Qurtuluş günü kimi yazıldı. Mənim üzərimə qoyulan bu vəzifənin məsuliyyətini dərindən dərk edirəm və əmin etmək istəyirəm ki, bütün fəaliyyətimi, bütün həyatımı bu etibarı doğrultmaq üçün, xalqın ümidlərini doğrultmaq üçün həsr edəcəyəm. Xalqın ümidləri tam doğruldu. Heydər Əliyevin yenidən siyasi rəhbər olduğu dövrdə Azərbaycan xaos, anarxiya və iqtisadi böhrandan xilas oldu. Uğurlu daxili siyasət nəticəsində ölkədə ictimai siyasi sabitliyin yaradılmasına nail olundu. Ulu Öndərin səyi nəticəsində 1994-cü il mayın 12-sində Ermənistanla atəşkəs sazişi imzalandı. Müstəqil Azərbaycanın ilk konstitusiyasının qəbulu, ölkənin ictimai siyasi həyatında aparıcı rol oynayan Yeni Azərbaycan Partiyasının yaradılması da məhz bu dövrə təsadüf etdi. Azərbaycançılığın əsas tərkib hissəsi olan dünya azərbaycanlılarının vahid məfkuru tərəfində birləşməsi Ulu Öndər siyasətinin ana xəttini təşkil etdi. Dayanıqlı iqtisadi təməlin qoyulması, dövlətin müstəqilliyinin qarantı olan ordunun inkişafına xidmət edən islahatların bir-birinə əvəz etməsi gələcək prioritetlərin müəyyən olunmasında mühüm rol oynadı. Xarici siyasətin düzgün qurulması istiqamətində atılan addımların məntiqi nəticəsi olaraq Ulu Öndər Heydər Əliyevin rəhbərliyi altında 1994-cü il sentyabrın 20-sində imzalanan neft sazişi tarixə əsri müqaviləsi kimi daxil oldu. Ulu Öndər əsas istiqamətləri düzgün seçə bilirdi. O bilirdi ki, Azərbaycan iqtisadiyyatının əsasını neft faktoru təşkil edir və Azərbaycan neftinin dünya bazarına çıxarılmasını o marşrutun düzgün seçdi. Azərbaycan neftini Azərbaycan xalqının maraqlarına xidmət etməyə yönəltdi. Oradan gələn gəlirləri Azərbaycanın inkişafına, insanların sosial rifahının artmasına xidmət etdi. Əminliklə demək olar ki, 1969-1982-ci illərdə həyata keçirilən islahatlar və inkişaf strategiyası 1993-2003-cü illərdə uğurla davam etdirildi. Və bugün Ulu Öndərin ömrünün 50 ilini həsr etdiyi, hər zaman qürur duyduğu Azərbaycan var. Elə bir Azərbaycan ki, onun şah əsəridir. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. İlhamə Nazirqızı, Pərvin Əsgərli.